Deməli, dərsimiz üçbucaqlar. Üçbucaqlarda əvvəlcə gəl oxuya triyə gedək. Nədir deyir? Bir düz xətt üzərində olmayan, bir düz xətt üzərində olan bə budur. Başa düşdünüz? Olmayan deyəndə, yəni hərəsi bir tərəfdədir. Üç nöqtədən bu nöqtələri ardıcıl birləşdirən üç parçadan ibarət olan fiqura üç nöqtə və bunları birləşdirən üç parça. Bu fiqura üçbucaq deyilir. Yadda qalsın ki, üçbucaqlarda A, B, C təpə nöqtələridir. Yəni böyük hərflərlə. Təpə nöqtələr böyük hərflərlə qeyd olunur. E, tərəfləri AB, AC, BC şəklində də verə bilər. Kiçik hərflərlə də işarə eləyə bilər. P nədir? Perimetr. Perimetrdə bilirik nədir? Nə olan şeydir perimetr. Yavaş idi, müəllimə. Məsələn, deyəndə ki, sənin get düzbucağın perimetrini tap, üçbucağın perimetrini tap, nəyindirsə bu tərəflərin toplamı. Deməli, perimeter bütün tərəflərin cəmidir. Bir də var bizim daxili və xarici bucaqlarımız. Deməli, daxili bucaqlar dedikdə, yadında qalsın, daxili bucaqların cəmi neçə dərəcədir? 180. 180. Amma xarici bucaqların cəmi 360 dərəcədir. Və üçbucağın xarici bucağı ona qonşu olmayan iki daxili bucağın cəminə bərabərdir. Nə deməkdir? Məsəl üçün deyirəm, deyirəm ki, bura 30 dərəcədir, düzdürmü? 30 dərəcədirsə, bunun xarici bucağı neçədir? 150. Aha, 150. Bu 150dirsə, buna qonşu olan, onsuz da bilirəm də, 180-dan 150 çıxacam 30. Qonşu olmayan bu ikisi var. Bax bu ikisinin cəmi də 150dir. Məsəl üçün deyirəm 80 və 70. Dördən də bura 80 70 yazanda üçbucaqın daxili bucaqları tamamlanır da 30 70 80. Necə olur? 100, 180. Aha, bu daxilidir. İndi nə deyir? Üçbucaqın bir xarici bucağı ona qonşu olmayan qonşu bu yox. Bu ikisinin cəminə bərabərdir. Başa düşdünüz? 80 və 70-in cəmi 150. Məsələn 70 dərəcəlik bucağın qonşu bucağı neçədir? 130. Neçə? Bu 110, 110 110. Bu 110dursa, buna qonşu olmayan bu yox. Bu ikisinin cəmi neçədir? 80 və 30. 110. 110. Başa düşdüyük? Bu Hı -hı. bu kimi. Sonra üçbucaqda böyük tərəf qarşısında böyük bucaq, kiçik tərəf qarşısında kiçik bucaq durur. Yəni ki, məsəl üçün deyirəm, bu 30 dərəcə oldu. Bunu neçə götürək? Bunu 80 deyək. Bu da 70 olsun. Düzdürmü? 30 dərəcəlik buları da adlandıraq tərəflərlə. Demək istəyir ki, necə ki 30, 70, 80 bucaqlar belə artır. Böyük bucaq, məsəl ki, kiçik bucağın qarşısında duran tərəf hansıdır? A. A. 70 dərəcəlik bucaq qarşısında durur C, 80 dərəcəlik bucaq qarşısında durur B. Yəni böyük bucaq qarşısında böyük tərəf durur və ya böyük tərəf qarşısında böyük bucaq durur. Bu da bizə testlərdə lazım olacaq. Bu hazır bir qayda veribdir. Deyir x-i tapmaq üçün bu şəkildə testdə qarşıla çıxanda artıq yadda saxlamalsan, alfa beta qamanın cəmi bərabərdir x-a. Üçbucaq bərabərsizliyi. Üçbucaq bərabərsizliyinə nədən söhbət gedir? Deyir, üçbucağın hər hansı tərəfinin uzunluğu digər iki tərəfin uzunluqlar cəmindən kiçik fərqinin modulundan böyükdür. Nümunə zəmində izah edirəm. Məsələn mən sənə demişəm ki, bura 15 sm-dir. Eee, bura da olsun 20 sm. İndi bu üçüncü tərəfi soruşuram, düzəmi? Deməli, deyir bu üçüncü tərəf bu ikisinin fərqindən. 15 və 20-nin fərqi nəçədir? mənfı 5. Aha. Amma modulda çıxartdı o da. -5-dən nə çıxır? 5. 5. Fərqindən böyükdür. 15 və 20-nin cəmi nə cətdir? 35. 35. Yəni o 5 və 35-in özünü almır. Başa düşdün? 5 və 35-in özünü ala bilməz. Buların fərqindən böyük, cəmindən kiçik. Yəni mən sənə desəm ki, 3-cü tərəf ən kiçik nəçə ola bilər? 6. 6. Ən böyük neçə ola bilər? 34. 34. Sonra növbəti qaydamızda nə deyir? Deyir alfa iti bucaq olarsa, əgər alfa iti bucaq olarsa, yenə alfa - beta-dan böyük alfa kvadrat + beta kvadratından kiçik olmalıdır. Alfa - beta-dan böyük alfa kvadrat + beta kvadratından böy olmalıdır. Yenidən bunlar prosta göz gəzdirmək, testlər üzərində bir neçə dəfə tətbiq etdikdən sonra yadda qalacaq. İndi burada nəyə fikir verməsin? İti bucaq deyəndə, bir də kör bucaq deyəndə. Deməli, iti bucaq deyəndə bu kvadratlardan kiçik oldu. Amma kör bucaq deyəndə kvadratlardan böyük oldu. Burada iti bucaqda fərqindən böyükdür kör bucaqdır, cəmindən kiçikdir. Yəni buları nə tərsə yaddımda saxlamağa çalışın deyirəm, bir neçə testdə tətbiq etdikdən sonra oturacaq və hər üçü iti bucaq olarsa, yenə bizə bir hazır qayda verib. kvadratlar fərqindən kök alır, burada isə bucaqlar cəmindən kök alır. Yəni deyirəm, məsələlər üzərində tam bir neçə dəfə tətbiq elədikdən sonra rahat olacaq. Hündürlük nədir? Üçbucağın təpə nöqtəsindən qarşıdakı tərəfə və ya onun uzantısına endirilən perpendikulyara hündürlük deyilir. Yəni perpendikulyar dedikdə qarşı tərəflə deməli neçə dərəcəlik bucaq əmələ gətirir? 90. 90 dərəcəlik bucaq əmələ gətirir. Düzdür? Deməli bizim belə bir düsturumuz var. Bu düstur nə deməkdir? Tutaq ki, sənə perimeter verilib və perimeter vasitəsilə sən sahəni necə tapa bilərsən? Yarım perimetri tapırıq. Əvvəl yarım perimetri, yəni tərəfləri toplayıb yarı bölürük. Daha sonra isə sahəni tapmaq üçün perimetri vururuq bir perimetrdən birinci tərəfi çıxıram, perimetrdən ikinci tərəfi, daha sonra isə perimetrdən üçüncü tərəfi və cavabı tapırıq. Bu bəzən nəyə lazım olur? Məsələn, indi testlərdə görəcəksən, tərəfləri verir amma hündürlük soruşur. Yəni o o zaman bizə bu düstur köməyimizə gələcək. Sonra ümumilikdə üçbucağın sahəsi necə tapılır? Üçbucağın sahəsini tapmaq üçün nə edəməliyik? Biz tərəf tərəfə çəkilən hündürlük hasilinin yarısı. Yəni tutaq ki, bu tərəf a-dır, düzdürmü? A-ya çəkilən hündürlük vururuq, daha sonra isə bölürük. 2-yə. Burda isə göz, göründüyü kimi görsən oradan alınma düsturlardır. Dərir sahəni tapmaq üçün a tərəfinə çəkilən hündürliyə vurub 2-yə vururuq ya b tərəfinə çəkilən hündürliyə vurub 2-yə bölürük ya da c tərəfinə çəkilən hündürliyə vurub 2-yə bölürük. Dərir üçbucaqda böyük tərəfə çəkilən hündürlük kiçik, kiçik tərəfə çəkilən hündürlük isə böyükdür. Yadında qalsın, tərs mütənasib. Böyük tərəfə çəkilən hündürlük kiçik, kiçik tərəfə çəkilən hündürlük isə böyükdür. Bura qədər aydın? Median. Üçbucağın təpə nöqtəsi ilə qarşı tərəfin ortası birləşdirən parçasına median deyilir. Median deməli qarşı tərəfi neyinə qırar? Neyinə? Yarıb ölür. Məsələn, bu tərəfim 20-dirsə. Aha, təmbölən bucağı bölür. Median isə çəkildiyi tərəfi yarıb bölür. 20-dirsə hər tərəfə neçə düşür? on u. Və medianlar bir nöqtədə kəsür, kəsmə nöqtəsindən təpədən başlayaraq 2 böl 1 nisbətində bölünür və bizə yenə də burada medianla bağlı bir düstur verir. Bu düsturları öyrənmək lazımdır. Nəyə görə? Çünki düstur bildikdə imtahanda, testdə tətbiq etdikdə vaq qazanmış oluruq. Deməli, 2 böl 1 nisbətində bölünür nə deməkdir? Məsəl üçün deyirəm, bu mediandır. Məsələn deyirəm ki, bu medianın uzunluğu, məsələn, Adem üçyanının uzunluğu bunlar üçün də kəsişibdir. Bu da bizim bir nöqtədə kəsişib. O zaman AD tutaq ki 15 sm-dırsa, deməli A o neçədir, OD neçədir? Belə tapacağıq. Quranı 2k, Quranı 1k. Çünki təpədən başlayırıq, 2 böl 1 nisbətində bölünür deyir. O zaman tənliyi qururuq. 2k + 1k 15-dirsə, 3k = 15. Həə neçə düşür? 5. 5. Deməli a o neçədir? 10. O də 5. 5. Yenə deyirəm, burada da medianla bağlı bizə bir düstur verilibdi. Bu düsturları da çalışmalarda vaxtı gəldikdə tətbiq eləyəcəyik. Üçbucağın bir medianı 12 bərabər sahəli üçbucaq ayırır. Üçbucağın üç medianı onu 6 bərabər sahəli üçbucağa ayırır. Nə deməkdir? Yəni burdan tutaq ki, bir median keçibsə S1 = S2. Yox, üçbucağın bütün medianlarını çəkmişəmsə, bütün medianları. Mən bir az şəkli gözə yara çəkirəm. Burda neçədən hissə görürsən? 1 2 3 4 5 6. Əgər üç medianı çəkib bu 6 sahə hamısı bir-birinə bərabər. Yəni ki, təm bölənə bucağın hər hansı təpədə ə, hər hansı təpədəki bucağın təm böləninin bu təpəni qarşı tərəflə birləşdirən parçasına bu təpədən çəkilmiş təm böləni deyilir. Yəni bir sözlə təm bölən nəyə yarayır, bölür. Çəkildiyi bucağı. Məsələn, bura 60 dərəcədirsə, bu təm böləndisə alfa alfa hərəsi neçə dərəcə olur? 30 30, 30. Düzdür. Bizim belə bir qaydamız var ki, təm bölən çəkildiyi tərəflə bu tərəflər arasında bir mütənasiblik yaradır. Yəni, yəni B-nin bu hissəyə nisbəti S-in e N-ə nisbəti. Məsəl üçün deyirəm, yenə bir ə, belə düşün. Bu təm böləndir, düzdürmü? Bura olsun 15, bura olsun 20. Biz bura 3 bura 4 yaza bilərik məsəl üçün. Niyə? Deməli qaydada deyilir ki, 15-in 3-ə nisbəti düzdürmü? 20-nin 4-ə nisbətinə bərabər. Doğrudan da cavablar bərabərdir, bərabərdir. Və burada təmbürlərini tapmaq üçün bizə belə bir düstur da verilibdir. Deyir təmbürlərini tapmaq üçün b vur c. Görsən çəkildiyi tərəflər deyil. Bax diqqətli ol b vurulsun c çıxılsın a-nın hissələrini götürür m və n hasilə Daha sonra e, deyir ki edir? Necə? Burdan nəyi təmbir. bu, tapırıq? Burda təmbür. Bu təmbürlərin düsturudur. Bax, təmbürlərin uzunluğunu tapırıq. Bildim. Sonra alfa bucağı hər hansı iki daxili bucaq Hər hansı iki daxili bucaqların təmələnləri arasında kör bucaq olarsa, aşağıdakı düstur doğrudur. Heç yəni burada düstura verməsən də olardı. Məsəl üçün deyirəm, gəl düşünək. Deyirəm ki, bura olsun 80, bura olsun 30. Bura neçə qalır? 70. Düzdürmü? İndi Düzdür. nəyi demək istəyir? Bu 30dursa, hərəsindən neçə neçə qalır? Ba, bu abucaqı 15 15. 15 15. Bu 70 dərəcədirsə hərəsinə neçə neçə qalır? 35 35. Aha, 35, 35-dir. Alfa-nı tapmaq üçün YA g 90 üstə gəl B-ni yarı böl. B neçədir? 80. Yarı bölsək <laughs> 130-dur. Ya belə eləyə bilərsən. Ya da ki, düstur getdi imtahanda yaddan çıxıb, düzdüm? O həmsonu qeyd eləsə, Hı. bir də bir dənə üçbucaq alıldı. Bax görürsən, bax bu üçbucağı. Bucaqları belə 15, 35, alfa. Bucaq daxili bucaqlarının cəmi neçədir? 180. Ha, elə burdan tapa bilərəm də. 180-dan 15 və 35-i çıxaram. 21. Şey, Sonra nə deyir? Deyir, üçbucaqda hər hansı bir təpədən hər hansı bir təpədən çəkilən median, təmvelən, hündürlük arasındakı münasibət aşağıdakı kimdir? Yəni ən böyük mediyandır. Sonra təm böləndir. Ən kiçiyimiz isə bir təpədən çəkilibsə. Bax bu təpədən həm median, həm təm bölən, həm hündürlük çəkilibsə, median ən böyükdür. Hündürlük ən yəni kiçikdir. Təm bölən də ortadadır. Gəldik orta xəttə. Orta xətt bilirik nədir? Bu cayın hər hansı iki tərəfinin ortasını birləşdirən parçaya deyilir. Yəni tutaq ki, bura 18-dir, bura da 20-dir. 18-in yarısı, 20-nin yarısı. Düzdürmü? Bax bu ikisinin ortasını birləşdirəm, bax bu parçaya. Demə bu da 9-dur, bu da 9-dur. Bu da 10-dur, bu da 10-dur. Düzdürmü? Bax bu 2, bax bu ikisinin ortasını birləşdirəndə bu parçağa orta xətt deyilir. Orta xətt oturacağa paraleldir, yəni qarşıdakı tərəfə paraleldir və onun yarısına bərabər. Yəni tutaq ki, məsələn desəm bura 30 sm-dir. O zaman orta xətt uzunluğuna nəyə bərabərdir? 39 da. Necə? 6 + 9 = 15. Orta xətt qarşıdakı tərəfin yarısına bərabərdir paralel olduğu. 15 hə, 15-ə. Deməli, bəndə belə bir test, test salar, deyək ki, bu üşbucuğun perimeterini tap. Ondan sonrası rahatdır. Qaydaları sadəcə bilmək lazımdır. Bərabər yanmış bucaq nədir? Adından da bəlli olduğu kimi yan tərəfləri bərabər olan üçbucaq. Yan tərəfləri. Deməli, bura da a olsa, bura da qıracağı b götürüb. O zaman perimeter nəyə bərabərdir? a + a + b, yəni 2a + b. Oturacağı tiq bucaqlar bərabərdir deyir. Oturacağı tiq bucaqlar bərabərdir dedikdə nə nəzərdə tutulur? Məsələn, Ə buranı götürsək ım, 70, düzdürmü? Deməli, bunların hərəsindən neçə-neçə qalır? Əgər bu bərabər yanlı olarsa düşün. Biz 100-dən 70-i çıxırıq. 130. 180-dən 70-i çıxdıq, nəçə qaldı? 110, 55, 55. 55, 55. Çünki deyir ki, bərabərdir. Oturacaq üç bucaqlar bərabərdir. Bir də oturacağı çəkilmiş bu median həm tənbüləndir, həm hündürlükdür. Təpədən çəkilən, təpədən. O biri lər yox. Ancaq təpədən çəkilən o həm median, həm tənbülən, həm hündürlük gedir. Sonra gəldik bərabər tərəfli üçbucaq. Adından da bəlli olduğu kimi bütün tərəflər bərabərdir. 5 sm, 5 sm, 5 sm, məsələn. Perimetr necə hesablayacağam? 5-i vuracağam 3-ə. 5-ləri toplayacağam. Bunun tərəfləri bərabər olduğu kimi bucaqları da bərabərdir. Yəni üçbucağın daxili bucaqlarının cəmi 180 deyil, üç bucağı da bərabərdir. 180-i 3-ə bölsəm, deməli bütün bucaqlar da olacaq 60. 60 dərəcədirsə, 60 dərəcəlik bucağın qonşu bucağı nə qədərəcədir? 120. Necə? 120. 120. Deməli bütün xarici bucaqları da 120 dərəcə olacaq. Nəyə görə? Çünki dimişi axı xarici bucaqların cəmi 360 deyil, 120, 120, 120. Daxili bucaqlar da 60, 60, 60. 180-dir. Bir dənə fərq odur ki, bərabər tərəfli üçbucaqda daxili bucaqlar da bərabərdir bir-birindən, xarici bucaqlar da. Sonra necə ki, dedik, bərabər yanmış bucaqda təpədən çəkilən, təpədən çəkilən Median, təmbürlən hündürlük eyni şeydir. Bərabər tərəfli üçbucaqdadır. Yenə təpədən çəkilən hündürlük həm mediandır, həm təmbürləndir və hazır düsturu var. a√3/2. Əslində düsturu unutsan, yenə həll eləyə bilərsən. Amma problem odur ki, vaxtın gedəcək. Məsələn, deyirəm ki, bərabər tərəfli üçbucaqdır, tərəfləri 20-dir. Düzdürmü? İndi Mən deyirəm ki, tutaq ki burdan bir hündürlük çəkmişəm. Biz də bilirik ki bu hündürlük həm mediandır, həm təmböləndir. Düzdümmü? Bərabər tərəfli üçbucaq olduğuna görə bütün bucaqları 60dursa, deməli bu həm də təmböləndə bura neçə dərəcə olacaq? 30 dərəcə. Bu həm median olduğuna görə 10 10 tərəfi də yarı böləcək, həm də burada 90 dərəcəlik bucaq əmələ gətirəcək. Bucaqlarını da bilirik də 60 dərəcədir. Tutaq ki, düsturu unutmusan. İndi bunu tapmaq istəyirsən, qaydanı tapa bilərik ki, birbaşa da 30 dərəcə bucaq qarşısında duran katet, yəni bura, hipotenuzun yarısıdır, 20-nin yarısı. İndi gətirib bunu Pifaqor teoreminə versək, Pifaqor teoremi nə deyir? Deyir ki, katetlərin x və 10-un kvadratlar cəmi bərabərdir hipotenuzun kvadratına. x kvadrat bərabərdir 400-dən 100 çıxaraq virad 300 300-dən də kök alsaq 100 vur 3 kimi yazsaq 10 kökdə 3. Düzdümü? Amma düsturu bilsəydik, elə deməli a, yəni 20 vur kökdə 3/2, 20 və 2 ixtisar gedərdi, yenə də gəlb eyni cavabı alardı. Amma bəzən düsturları bilmək nəyə yaxşıdır? Yenə deyirəm, imtahanda vaxt itkisi olmur. Amma unutsan da qorxusu yoxdur. Yenə də gəlib tapa bilirsən. Deməli kiçik yer, böyük yer, üçbucağın daxilinə və xaricinə çəkilmiş çevrələrin radiusu haqqında burada xöphət yenə də bərabərtərəfli üçbucaqdan gedir. Həm daxilinə, həm xaricinə çəkilmiş üçbucaqların radiusu bu şəkildə tapılır. Gəldik düzbucaqlı üçbucağa. Düzbucaqlı üçbucaq adından da bəllidir. Bir bucağı düzbucaqdır. Bu 90 dərəcəlik bucağa bitiş olan tərəflərə və bunları deyirik katetlər. AB 90 dərəcəlik bucaq qarşısında duran tərəfə isə deyirik hipotenuz. Və bu 90 dərəcə olduğuna görə alfa və beta-nın cəmi də 90-dır. Məsələn 40 və 50 götürə bilərik. Niyə? Çünki 180-dan 90 çıxsam 90 qalır. Yəni bu ikisinin cəmi 90-dır. 30, 60, 80, 10, 70, 20 nəsə də bil ki, bu 90 dərəcədirsə, o birisi ikisinin cəmi bizə verəcək 90 dərəcə. Bağış dedim, Pifaqor teoremi. Pifaqor teoremində nə deyir? Pifaqor deyir ki, üçbucağın Pifaqor deyir ki, üçbucağın katetlərinin kvadratlar cəmi bərabərdir hipotenuzə. Yəni ən rahatı bunu 3 4 5 üzərində göstərə bilərəm sənə. Deyirəm ki, bu katetimiz 3dür, bu 4dür. Demə, hipotenuzu necə tapacağıq turan? 3-ün 4-ün kvadratının kökü. Aha. 3 kvadrat üstə 4-ün kvadratı bərabərdir c-nin kvadratı. Həll eləsək 5 verir də c. Mhm. 16 9 25 oradan da kök çıxır 5. Və testlərdə hətdən artıq çox istifadə eləyəcəyimiz bir qayda. Hipotenuzə çəkilmiş median hipotenuzun yarısına bərabərdir. Hipotenuzə çəkilmiş median. Məsəl üçün deyim, deyirəm onun hipotenuzu 10-dur. Əgər Mən burdan bir median çəksəm, deməli bu da ondur, bu hərəsinə düşür 5 5, düzdürmü? Median tərəfi yarı bölür axı. Və medianın özü də 5 olur. Bu yalnız hepetonza çəkilmiş mediana aiddir. Hepetonza çəkilmiş median hepetonun yarısına bərabərdir. Məsələn, mən sənə deyirəm ki, bir, bir dənə düzbucaqlı üşbucaq çəkdim. Düzbucaqlı üşbucağın medianı 13'dür. Deməli onda hipotenuzun neçədir? 26. 26. 13 13 26. Sonra burada yenə düzbucaqlı üçbucaqla bağlı qaydalar verilibdi. Yəni nə demək istəyir? Deməli bu bizim düzbucaqlı üçbucağımız olsun. Dostlar, i̇şte orada şey çəkib tərsinə biz belə çəkməyə öyrəşmişik şeydə bu şəkildə öyrəşmişik çəkməyə. Bu bizim düzbucaqlı üçbucağımızdır. Düzbucaqlı üçbucaqda bütün hamısının yazım ordakı kimi qaydaları tətbiq edəcəyik. Hah. Hə. Bu bizim a tərəfimiz olsun, bu da bizim b tərəfimiz, bu da olar c. Düzümü? Burdan da buraya bir dənə hündürlük çəkdim. Bu da bizim hündürlüyümüz. Yenə də diqqətlə qulağa səxmat olmasa. Deyir ki, bu hündürlük, bu da bizim hissələrimiz olsun. Bu m hissə, bu n hissə. Məsələn, gəl ədədlərlə verək, daha yadda qalan olsun. Məsələn, bu tərəfi götürək 6. Bu tərəfi götürək 8. Düzdürmü? A olsun 6, B olsun 8. Onda C-ni necə tapaq? seneye beraberdi. Altının en az sekizin en az Yok hep fagor. Ele alt kvadratı gelsin sekizin kvadratı beraber sekiz şey kvadratı. Aha. 64 ve 36'yı toplayanda ne çeyreği? Geçiyi ne vermem. Yüz. Ne yapayım ne çeyreği? Yüz. Yüz. Yüzden köyüne çıkar. Gəl bir qaydanı. Əgər bu bura median çəksəydim, düz mediandan söhbət getmir. Prosto sor çıxın. Bura median çəksəydim, median neçə idi? 5. 5. Bu heç. İndi gəlin bu qaydanı tətbiq eləyək. Deyir ki, bu h-in kvadratı, h-in kvadratı. Əvvəlcə gəl m-i s-i tapaq. Deyir a kvadratı, a kvadratı bərabərdir m bildin harada? və o tərəfdə qalan hissə vurulsun S. Kə yerinə qoyub hesablayaq. 6-nın kvadratı bərabər M vurulsun S. S də 10-dur. Buradan M-i necə tapaq? 6 kvadratı 3.6. 3.6. Deməli bura 3.6-dır. Bax bu birinci düsturu tətbiq etdik. İndi ikinci düsturu tətbiq edək. Bir B-nin bax bu hissənin kvadratı bərabərdir. Bu hissə ilə bax görəsən hündürlüyün b tərəfdə kəsdiyi hissə vurulsun bütöv hipotenus. Yəni 64 = n * 10. Burdan n-i necə tapaq? 6.6. 6.10 da 4. Düzdür? Bu da ikinci düsturumuz. Daha sonra h-ı necə tapırıq? Deyir h-ın kvadratı, hündürlüyün kvadratı bərabərdir Hündürlü hipeton üzərində 2 dənə hissə ayırıb, bax bura və bura. Görürsən? 3.6 vur 6 tamında 4-ə. Burdan da h bərabərdir kök atda. Bunu necə yaza bilərik? Vurulsun 0.1%-in şəklində. 36-dan kök nə çıxacaq? 6. Aha, 64-dən 8. 0.1%-dən kök nə çıxır? 5. 301-dən köhnə çıxır? Özü 0.1. Bu mütləq şərtlər götürdüm. Aha, cavab nəticə olacaq? 6 * 8 * 0.1 4.8. Amma yenə deyirəm, düstur yadından çıxsa, sən burada onsuz da pifaqoru görürsən də və bu üçbucaqda. Burdan da yaza bilərdin ki, h kvadratı + m kvadratı = a kvadratı və ya bu tərəfdə də pifaqor yaza bilərdin ki h kvadrat üstə gəl c kvadratı bərabərdir b kvadrat. Yəni düsturu yadından çıxsa da alternativ üsullar çoxdur. Həssin birini tətbiq eləyə bilərsən. Ən aşağı nə deyir? Ən aşağıda bu düsturu deyim. Deyir h bərabərdir a vrosun b bölc biz h-ni necə tapdıq? 4.8 tapdıq, düzdürmü? Bahası biz 4.8 tapdıq. A'mız 6 idi, B'miz 8 idi, C'miz 10 idi. Bu düstur da çox köməyimizə gələcəkdir. Ümumiyyətlə hipotenuzə çəkilən hündürlük A və 6 vur 8 katetlər hasili bölünsün hipotenuz 48-ə onda böləndə dördən də nə alınır? 4 tam 0.8 Daha sonra burada nə deyir? Deyir düzbucaqlıq bucaqda A kateti B tərəfinə çəkilmiş hündürlükdür. HA B. Yəni demək istəyir ki, elə düşün ki, bu bizim tərəfdir, B tərəfdir. O zaman A ona çəkilmiş hündürlükdür. Və ya A tərəfdirsə B ona çəkilmiş hündürlükdür. Düzbucaqlıq bucaqda 30 dərəcəlik bucaq qarşısında duran katetin uzun yarısına bərabərdir. Yəni bu 30 dərəcədir. Desəm, bizim hipotenuz 50-dir. -də 30 dərəcəlik bucaq qarşısında duran bu katet hipotenuzun yarısıdır. Yəni 50-nin yarısı nəçə olacaq? 25. 25. Əgər bu 25dirsə, 60 dərəcəlik bucaq qarşısında duran katet hipotenuzun kökdə 3 bölü 2 hissəsinə, digər katetin kökdə 3-ünə. Yəni digər katet nəçədir? 25. 25. Buronda olacaq kökdə 3, 25 kökdə 3. Məsələn, hipotenuzumuz olsun 10. Daha doğrusu, gəl 20 götürək. Buranı götürək 20. Düzdürmü? Bu 20dirsə, 30 əlcəb qacın da duran katet neçə olacaq? Evet, 10. 10. Bu tərəf yenə deyirəm, Fəqora da verə bilərsən. 20-nin kvadratından 10-un kvadratını çıxıb da bilərsən. Yəni də şvahi tapmalısan ki, 10 vurulsun kökətdə 3-ə bərabərdir. Sonra bərabər yanlıq düzbucaqlı üçbucaqda iti bucaqlar bərabərdir, avtomatik bilərik. Düzdürmü? Bərabər olduğuna görə bizə dediy axı alfa bərabər yanlıq ümumi düzbucaqlı üçbucaqda alfa beta 90 olmalı deyil, çünki biri 90 dərəcəlikdir. Bərabərdirsə deməli hərəsina neçə dərəcəlik düşür? 45 45 45. Bura xdırsa bura da x olar, bura kökətdə 2 x olur. Yenə deyirəm, təkrər deyirəm. Əgər yadından çıxıbsa, tutaq ki, desəm tərəf 10dur. Düstur yadından çıxıb. Pifaqor teoremi topla. 10-un kvadratı, 10-un kvadratı 200. 200-dən yenə də 10 kök 2 çıxacaq. Sonra növbəti suala baxırıq. Nə deyir? Düzbucaqlı üçbucuğun daxilini çəkilmiş çevrənin radiusu a + b - c / 2 düsturu. Yəni Iı, katetləri topluyor, hipotenuzu çıxır. Məsələn, 6, 8, 10-dur. Düzdürmü? Onda bu düzbucaqlı üçbucanın daxilinə çevrə çəksəydim, radiusu nəyə bərabər olardı? 6 və 8-i toplayıb 10-u çıxardıq, bölərik ki, 14-dən 10 çıxıldı, 4. 4-ü 2-yə bölərik. 2. Sonra xaricinə <coughs> çəkilmiş, xaricinə çəkilmiş ə çevrənin radiusu isə heybetonun yarısıdır. Yəni tutaq ki, heybetonumuz 20 santimdirsə, deməli xarici çəkilmiş çevrənin radiusu neçədir? Heybetonunuz Hipoton... 20 olsa, deməli onda xarici çəkilmiş çevrənin radiusu neçədir? 10. 10. diametrdirsə, diametrdə 2 radius deməkdir. 20. Sonra burada hazır qaydalar verilib ki 3k, 4k, 5k, 13, 12, 15, 13. Yəni nəyə görə bu şəkildə verilibdi? Çünki 3 4 3 4 5-dən düzbucaqlı üçbucaq alınır. 5 12 13-dən düzbucaqlı üçbucaq, 8 və 5 17-dən. Yəni bunu əzbərləyib də saxlamaq çox da ehtiyacı yoxdur. Gəldik düzbucaqlı üçbucaqda sinus, kosinus, tangens, kotangens. Çox asan dərslə, ayda falan eləmə, çox rahat dərslidir. Prost bir dənə uşaqlar trqanometriyə görəndə, bu sinus, kosinusu görəndə qorxur düşürlər, amma çox rahat dərslidir. Sinus nədir? Demə bu bucağın sinusu nə deməkdir? Bunun qarısındakı katetin, sinusun qarşısında hansı katet var? Bax bu alfa qarşısında hansı katet var? A-nın hipotenusa nisbətidir. Kosinus bitişiyin, bax bu alfa Alfa bucağına bitişik olan bura deyil. Bax bu buna bitişikdir da. Düzdürmü? Bitişik katetin hipotenusa nisbətidir. Sinus qarşısındakını, kosinus bitişiyi. Tangens qarşıdakı katetin, bitişik katetə nisbətidir. Kotangens bitişik katetin qarşı katetə Ya, yəni, əsasən nə yadda saxla. Mən uşaqlar həmişə deyirdi, keçən də fəşiqdə də dey ki, müəllimə i hərfləri ilə yaddımda saxlayıram ki, taş götürürəm. Sinusda o bitişiyi götürürəm, kosinusda i hərflərinə görə. Sinusda bitişik deyil, qarşıdadır. Bitişik olan kosinusdadır. Başa düşdünüz necə? İ hərflərinə görə tərs nisbiyətdə saxlayırlar. Sinusda i hərfi bitişik olan sinusda deyil, kosinusdadır ona səpravlayaq internet verisində. Sөylə burada bucaqlar verilibdi bizdə. Sinus ə, deməli 0 dərəcədə 0'dır. 30 dərəcədə 1/2'dir. 45 dərəcədə kök 2/2'dir. 60 dərəcədə kök 3/2'dir. Kosinus isə bunun əksidir. 90 dərəcədə də 1'dir. Ə, bunun da asan bir yolu nədir? kursda olanda yadına sal, ya da video göndərəcəm oradan qrupa baxarsınız. Yəni əzbər yaddaqda saxlaya bilmirsinizsə onda rahat yolu var. Yəni elə düşün ki, bu kök hətə 1/2-dir, bu kök hətə 2, kök hətə 3, bu da kök hətə 4/2-dir. Yəni bu şəkildə düşün. 1/2, 2/2, 3/2, 4/2. Kök hətə 1-dən zətn 1 çıxır. Kök hətə 2, 2, 2, 2, 2. kök hətə qalır. Kök hətə 3 kök hətə 4-dən də 2 çıxır. 2-ni də 2-yə böləndə nə eləyir? 1 cosinusunun tərsisidir. Burdan gedir. Biri bura yazırıq. Evə kök hətə 4/2, kök hətə 3/2, kök hətə 2/2, kök hətə 1/2. 0. Sinusla cosinus. Tangensdə 12. Yəni ki tangens nədir? Tangens kvadrat nədir? Bildik ki Aha. Ordana gəl, eee itirsən, cavabı tapa bilməsən. Məsələn, tangens cavabı unutmusansaz 0-ı 1-ə bölsək sifar. Niyə cavab yoxdur? Çünki tangensin əksidir də. 1-i 0-a bölmək olmaz axı. Məxrəcdə 0 olmaz. Ona görə deyirik ki, burda qiyməti yoxdur. Sən indi 1/2-ni və 1/2-ni götürüb kök hətə 3/2-yə bölsən, qayda necə idi? Birinci kəsr qalır, ikincini tərsinə çevirmirik. Hı -hı. 2-lər gedir, qalır 1 bölünsün kökətdə 3. Bunu da irrasionalıqdan azad etmək üçün sürət və məxrəci kökətdə 3-ə vursaq kökətdə 3 bölünsün 3. Görsən gəlib tangensalfanı verdi. Yəni tangens sinusun kosinusuna nisbətidir. Sən bir dənəsqap belə yadda saxladın. Tutaq ki, əzbərin bərbatdısə Bir dənə sinusu əzbərlədim. Çox asandı. E, bir y kök hətta 0 bölü 2, kök hətta 1 bölü 2, kök hətta 2 bölü 2, kök hətta 3 bölü 2, kök hətta 4 bölü 2. Kosinus gerisidir. Buradan başlayırıq da. Kök hətta 4 bölü 2, kök hətta 3 bölü 2, kök hətta 2 bölü 2, kök hətta 1 bölü 2. Bu da kök hətta 0 bölü 2, 0 verir. Tangens sinusun kosinusa nisbətidir. Birinci cərgəni, ikinci cərgəyə bölsək tangens alarıq. Kotangens də bunun əksidir. Yəni tutaq ki, kök atlı 3 bölük tərsi nə verir? kök atlı 3. Çünki nəyə görə 1 bölük kök atlı 3-ü də axı bu biz irrasionalıqdan azad elədik. Bunun da tərsi bizə verir kök atlı 3. Son üçbucaqın daxilində hər cinə çəkilmiş çevrələrin burada radius düsturları var. Artıq onları əzbərləməlisən və son üçbucaqın bərabərlik əlaməti TTB tərəf tərəf bucaq. İki tərəf və onlar arasındakı bucaqdır. TB. Aha. Burda isə iki bucaq və onlar arasında qalan tərəfdir. Üçüncü isə TTT, yəni üçü də bərabər olmalıdır. Üç dənə əlamətimiz var. Yenə deyirəm, tərəf, tərəf, bucaq dedikdə nədir? Görsən iki tərəf və onlar arasında qalan bucaq. O bizi bucaq yox ha, iki tərəfin arasında qalan. Sonra tərəf, bucaq, bucaq nədir? İki bucaq və onlar arasında qalan tərəf.